Hər vaxtınız xeyir olsun. Bəli, Çin Beynəlxalq Xidmətlər Sərgisi 2012-ci ildən keçirilir və ölkəmizdə bu nüfuzlu sərgi artıq 5-ci dəfədir qatılır. Onu deyim ki, qlobal xidmətlər ticarətini təşviq edən bu sərgi Azərbaycanın iqtisadi potensialının, investisiya imkanlarının və yerli məhsullarımızın tanıdılması üçün səmərəli platforma hesab olunur. Bu ilki sərgi açıqlıq inkişafa aparır, əməkdaşlıq hamı üçün faydalı gələcək yaradır. Devizi altında keçirilir. Sərgidə 59 ölkə və 24 beynəlxalq təşkilat təmsil olunur. Sərgi kifayət qədər böyük ekspozisiya sahəsinə malikdir. Ərazisi 155 min kvadrat metr olan sərgi Çində il ərzində dövlət səviyyəsində təşkil olunan 3 əsas sərgidən biri sayılır. Sərgi sənaye, turizm, eləcə də texnologiya daxil olmaqla 9 mövzunu əhatə eləyir. Sərgidə iştirak eləmək üçün Azərbaycanın İqtisadiyyat Naziri Mikayel Cabbarovun rəhbərliyi etdiyi nümayəndə heyəti Çində səfərdədir. Sərgi çərçivəsində bir sıra forumlar təşkil olunur və bunlardan biri də Çinə investisiya ili adı ilə təşkil olunub. Sözü gedən tədbirdə İqtisadi İnkişaf Naziri Mikayel Cabbarov çıxış etdi və Azərbaycan Çin iqtisadi ticari əlaqələrindən danışdı. O ölkəmizin müxtəlif istiqamətlərində Qiymətlər üzrə əlverişli sərmayə potensialı barədə də məlumat verdi. Sərginin ekspozisiya sahəsində onu da deyim ki, Azərbaycanın vahid ölkə stendi də nümayiş olunur. Stenddə Azərbaycanın investisiya potensialı ilə yanaşı keyfiyyətli və rəqabət qabiliyyətli məhsulları da nümayiş etdirilir. Mənim hələ ki sərgi ilə bağlı çatdırmaq istədiklərim bunlar idi. Daha detallı biz ASTV Xəbərin növbəti buraxışlarında reportaj təqdim etməyə çalışacağıq. Hələ ki bizdən bu qədər. Buyurun, söz təkrar sizdədir.